Daha yaxşı olardı ki, qarapapaqların belə deyək də özlərinin ilk yurtları, ata yurtları olan, nədənsə mən çox vaxt ana yurdu kəlməsinə üstünlük vermirəm, ata yurdu kəlməsinə üstünlük verirəm. Çünki biz türklər digər millətlərdən fərqli olaraq atamızın ismi ilə tanınmışıq. Dünya türklərinin ata yurdu olaraq mən bir bilim adamı kimi, yəni 20 ildir bu sahədə araşdırma aparıyorum, yəni qarapapaq türklərinin ata yurdu olan Borçalı. Sadece Qarapapaqların değil, aynı zamanda bütün dünya türklerinin vətəni olduğu belli oldu. Belə ki, hələ o buzlaşma dövründə, elmi dildə buna mezolit deyirlər, buzlaşma dövrü başa çatan ərəfədə insanlar məhz buradan, bugünkü digər türk yurtlarına, Volqa boyuna, Sibiriyaya yayılmağa başladılar. Bugünkü Qarapapaq türkləri bilirik ki, türk olmasına yanaşı eyni zamanda müsəlman türklərdir. Və elə bil sanki Qarapapaqların alına yazılıb ki, ən qədim türk olduqları kimi Kafkasiyada, eləcə də Ön Asiyada ilk məhcid dikmiş bir millətdir, bir xalqdır, bir toplumdur. Belə ki, ərəb mənbələrinin özləri qeyd edirlər ki, deyir, hələ Ərəbistanın özündə məhcidlər təzə tikildiyi bir dönəmdə, yəni Həzrəti Əli dönəmində, biz də bilirik ki, bu da miladi tarixlə 656-661-ci illəri eləyir. Qarapapaqların baş şəhri olan Tiflisdə, Tiflisə daxil olan bir ərəb səyyahı öz gündəliyində yazıyor ki, mən divarları palçıq divarlarla hörgülü bir şəhərə varid oldum. O şəhərdə Kür çayının sahilində dağlıq bir köşədə əzan səsi duydum və həmən əzan səsi duyulan yerdə onların bir məhcidləri var idi. Və Qarapapaqlar sonraki dönemlerde de Türkün tarixində mühüm rol oynayan bir xalqdır. İstər Alparslanın orduları ilə bir yerdə, istər Safəvlərin ordusu ilə bir yerdə, istərsə də Osmanlının səfindəki ordu ilə bir yerdə daima Türkə zəfər gətirən bir xalqdır. Bəli, təbii, şübhəsiz. Və ona görə də bir bilim adamı kimi Seyfullah bəyə də öz dərin təşəkkürümü bildirəm həm dəvət üçün, həm də belə bir təşkil etdiyi belə bir törən üçün. Sağ olun.